Üç tərəfli bəyanat Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən imzalanıb. Orada Fransa prezidenti Emmanuel Macronun imzası yoxdur. 2022-ci ilin oktyabrında Macronun iştirakı ilə Praqada keçirilən samitdə Ermənistan və Azərbaycan 1991-ci ilin Almatı bəyannaməsinə istinad olunan sənədi imzalayıblar. Həmin sənədin imzalanması o anlama gəlir ki, Ermənistan Qarabağın Azərbaycan ərazisi olduğunu tanıyıb. Sülh müqaviləsinin imzalanmasına gəlincə isə Azərbaycan Rusiya ərazisində sülh müqaviləsini imzalamağa hazırdır. Qərb tərəfdaşlarının Ermənistan-Azərbaycan sülh müqaviləsi yalnız onların ərazisində imzalanmasını istəmələri faktdır. Azərbaycanın bu münaqişənin dayandırıldığı Rusiya ərazisində yekunlaşmasını istəməsi də faktdır. İrəvanın buna nə qədər hazır olması mənə məlum deyil. Rəsmi İrəvana müvafiq siqnalların göndərilməsi də mənə məlum deyil. Bəli, Sergey Lavrov məsələni bir daha gündəmə gətirdi. Hər dəfə bu məqam qabardılanda Praqa görüşündə Ermənistanın baş naziri Nikol Paşinyan özü Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyır, fikri irəli sürülür. Düzdür, biz hazırda Rusiyadan Azərbaycana qarşı ciddi bir əks fikir görmürük, amma bu fikrin hər dəfə bu qədər qabardılmasının səbəbi nədir? Əgər bir top Ermənistana atılırsa, digər top Azərbaycana da atılır axı. Əslində belə bir nüans formalaşdırılmağa çalışılır ki, Ermənistan özü mövcud status-quo-nun yaranmasında günahkardır. Amma bir reallıq var ki, Azərbaycan Ermənistanın baş nazirinin hansısa səhvi ucubatından və yaxud Ermənistanın hansısa kiminləsə əməkdaşlığı nəticəsində öz torpaqlarını azad etməyib. Azərbaycan hərbi siyasi qələbəsi ilə bu reallığı yaradıb. Və Lavrovun da bəyanatları kifayət qədər maraqlı əsaslara söykənirdi, hüquqi bazisə söykənirdi. İlk növbədə cənab prezidentin də ifadə etdiyi kimi dəfələrlə sülh prosesinin başlanğıcı, yəni 10 noyabr bəyanatı əslində Rusiyanın özünün vasitəçiliyi ilə, iştirakı ilə imzalanıb. Yəni burada hansısa qərb ölkəsinin bu və ya digər formada rolu olmayıb. Yəni Fransa prezidenti Emmanuel Macronun imzası yoxdur, dedi Sergey Lavrov. Ümumiyyətlə, sülh prosesində və sülhə gedən yolda Fransanın nəinki imzası yoxdur, əksinə Fransanın ciddi şəkildə biz maneçilik törətmək cəhdləri ilə qarşılaşırıq. Və bu mənada təbii ki, sülhün Rusiyada imzalanması, digər ərazilərdə imzalanması bu bizim üçün hədəf deyil. Bizim üçün hədəf olan yekun sülhün imzalanmasıdır. Amma eyni zamanda cənab prezident də dəfələrlə bəyan edib ki, bundan sonra Ermənistan nə qədər sülhdə maraqlı olacaqsa biz də o qədər maraqlıyıq. Yəni bölgədə proseslər kifayət qədər ciddi istiqamətdə gedir, bilirsiniz, artıq qütbər arası ziddiyyət də dərinləşdikcə, eyni zamanda bu ziddiyyətlər Azərbaycanla Ermənistan arasında sülh prosesində o vasitəçilik və yaxud digər formada iştirak üzrə rəqabət formasında da özünü göstərir.